Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Polşalı aktyor Pavel Novich 81 yaşında vəfat edib. Bir Azapaya istinadən xəbər verir ki, bu barədə Xoşbəxtliyin rəngi serialının çəkiliş qrupu məlumat yayıb. Böyük təəssüf hissi ilə görkəmli aktyor və dostumuz Pavel Novich'in ölümünü elan edirik. Serialın yaradılmasında onunla işləməkdən şərəf duyuruq və onu heyranlıq hissi ilə xatırlayacağıq deyə serialın Facebook hesabında bildirilir.